Expo mərkəzində keçirilən 11-ci Bakı Beynəlxalq Kitab sərgisi davam edir. Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə baş tutan sərgi müasir dünyanın aktual çağırışlarına uyğun olaraq texno-insan, dünənin əfsanəsi, bugünün hadisəsi mövzusuna həsr edilib. Sərgidə 23 ölkədən 68 xarici təşkilat və 123 yerli təşkilat, poliqrafiya və kitab sənəti ilə məşğul olan müəssisə iştirak edir. İspaniya, Küveyt, İndoneziya Bakı sərgisinə ilk dəfə qatılır. Sərginin fəxri qonaq ölkəsi isə Qətər dövlətidir. Eyni zamanda sərgidə Azərbaycanlı yazıçı və şairlər, o cümlədən gənc yazarlar və tanınmış xarici yazıçılar iştirak edirlər. Sərgi çərçivəsində təqdimat zonalarında, stendlərdə, konfrans otaqlarında yerli və xarici təşkilatların və tanınmış ədəbiyyat xadimlərinin iştirakı ilə müxtəlif formatda tədbirlər təşkil olunur. Eyni zamanda sərgidə uşaqlar və böyüklər üçün ustad dərslər, aktual mövzular üzrə kitab təqdimatları, imza günləri, konfranslar, simpoziumlar, qiraət və musiqi saatları təşkil edilir. Qeyd edək ki, sərgi 7 oktyabrədək davam edəcək. Nigar Abbasova, 525-ci kanal.